Müteşəkkil cinayətkarlıq və korrupsiyanın araşdırılması üzrə Beynəlxalq Jurnalist layihəsi Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov tərəfindən korrupsiya haqda materiallar dərc etməyə davam edir. Məlumatlar Rəhimova yaxın firmaların 10 ildən çox müddət ərzində fəaliyyətinə aiddir. Bir neçə gün bundan öncə Azərbaycanda Rəhimovun şirkətində işləyən əcnəbilərin dəhşətli əmək və həyat şəraitindən bəhs edən birinci hissə dərc edildi. Araşdırmanın ikinci hissəsində müasir Avropada əmək istismarı haqda ən böyük qalmaqalın mərkəzində qalan offshore Serbaz şirkətinin fəaliyyəti ifşa olunur. 2006-2009-cu illərdə şirkət Bakıda bir sıra binaların, xüsusən mühüm dövlət tədbirlərinin keçirildiyi Buta Palas Sarayının və Baku Expo sərgi mərkəzinin tikintisi və təmiri işləri üçün Balkanlardan 700-dən çox işçi cəlb edib. Bu layihələrin həyata keçirilməsi Gənclər və İdman Nazirliyi tərəfindən maliyyələşdirilib. Araşdırmada deyilir ki, əcnəbi işçilərlə müasir qul kimi davranırdılar. Onlar darısqal şəraitdə saxlanılır, az yeməklə təmin edilirdilər. Bu zaman onlar gündə 12 saat işləyirdilər. Pasportları müsadirə edilmişdi, əmək haqları isə kəsilirdi. Bəziləri döyülüb, 2 nəfər isə vəfat edib. Serbazın bir neçə il ərzində çox milyonluq dövlət sifarişləri aldığı və Rəhimovun həyat yoldaşının adına olan şirkətlə zinət əşyalarının idxalçısı olan İtal Dizaynlə müqavilələr bağlayıb. 2006-cı ildə nazir olana qədər Rəhimov özü İtal Dizaynın direktoru olub. 2006-cı ilin sonlarında Azərbaycanda növbəti ilin yayında bədii gimnastika üzrə Avropa çempionatı keçiriləcəyi elan edildi. Bunun üçün böyük idman kompleksi təmir edilməli idi və Gənclər və İdman Nazirliyi bu işlər üçün Serbazla 5,3 milyon dollar dəyərində müqavilə bağlayır. Azad Rəhimovdan niyə bu şirkəti seçdiyi soruşulduqda, o bunu obyektin mürəkkəb konfigurasiyaya və memarlığa malik olması və onun yenidən qurulması üçün xaricdən istehsal olunmuş müasir materiallar lazım olması, buna görə bu sahədə böyük təcrübəsi olan operator lazım olması ilə izah edib. Maraqlıdır ki, müqavilə bağlanmasından əvvəl Serbaz heç mövcud olmayıb və Azərbaycanda bir həftə sonra qeydiyyatdan keçib. Bundan başqa yerli kivlər şirkətin bu işlər üçün rəsmi olaraq seçilməzdən bir il əvvəl işlərə başladığı barədə məlumat yayıblar. İlk yenidən qurmadan sonra Serbaz Azad Rəhimovdan əlavə işlər üçün 700 min dollarlıq daha bir müqavilə alıb. Bu məlumatlar Azad Rəhimovun prokurorluğa göndərdiyi rəsmi məktubdan götürülüb. O, bu məktubda rəhbərlik etdiyi nazirliyin Serbazla əməkdaşlığının səbəblərini izah edir. Serbazın digər layihələr arasında Buta Palas, Baku Expo sərgi mərkəzi və 28 mol var. Azad Rəhimovun Serbazla əlaqəsini gizlədən yurisdiksiya sistemini ifşa etmək üçün illər tələb olundu. Bu şirkət müxtəlif yurisdiksiyalı iki ayrı şirkət kimi qeydiyyatdan keçib. Azərbaycanda o Serbaz Dishing and Construction adı altında işləyir və Antil adları offshore zonada qeydiyyatdan keçdiyi üçün əsl sahibləri məlum olmayan Ancora Business firmasına məxsusdur. Digər Serbaz Niderlandda Serbaz Property kimi qeydiyyatdan keçib, amma onun sənədləri mütləq anonimliyi təmin edir. Mütəşəkkil cinayətkarlıq və korrupsiyanın araşdırılması üzrə Beynəlxalq Jurnalist layihəsi araşdırmaçıları əcnəbilər vətənlərinə qayıtdıqdan sonra Azərbaycanın Krikan Construction şirkətinin Serbazdan tikinti işlərini aldığını müəyyən edirlər. 2012-ci ildə Azərbaycan korporativ informasiyaya çıxışı məhdudlaşdıraraq şirkətin müxtəlif strukturunu məxfiləşdirib. Amma buna qədər Azərbaycanlı jurnalistlər məlumatlar bazasının bir hissəsini əldə etməyə müvəffəq oldular. Bu məlumatlar əsasən Krikonun iki səhmdarlarından biri İtal Dizayn qrupdur. İtal Dizayn bugün böyük holding şirkətə çevrilib. Buraya onlarla firma, o cümlədən telekommunikasiya, alqı-satqı firmaları, habelə Cartier, Bakkarta qədər premium sinifli butiklər daxildir. Milyonlarla web-saytlardan ibarət olan internet arxiv İtal Dizayn saytının erkən versiyasını saxlayıb.
Burada 2009-cu ilin yanvarında şirkətin Serbazın törəmə şirkəti olaraq göstərildiyi korporativ strukturu əksinə tapıb. Məhz həmin il Serbaz işçilərinə qarşı amansız rəftardan bəhs edilib. Jurnalistlər kooperativ hesablar vasitəsilə İttial Design'ın Lüksemburgun Argulyok şirkətinə məxsus olduğunu müəyyən ediblər. O, öz növbəsində Gənclər və İdman Naziri Azad Rəhimovun həyat yoldaşı Zülfiyə Rəhimovaya məxsusdur. Serbazın işçilərə qarşı amansız davranışı haqda qalmaqalın araşdırılması Bosniyada davam etdirilib və yerli prokurorluq Serbazın yerli nümayəndəliyinin 13 əməkdaşı barəsində insan alverinə görə 4 ittiham hökmü çıxardıb. 2019-cu ilin sonlarında 4 təqsirləndirilən şəxs təqsirini etiraf edib və mühakimə olunub. Amma Azərbaycanda heç bir araşdırma aparılmayıb. Anonimlik şərti ilə jurnalistlərlə söhbət edən Serbazın menecerlərindən birinin verdiyi məlumata görə, layihə pulları şirkətin baş ofisinə çamadanlarla nağd vəsait şəklində daxil olub. Sement və digər materialların tədarükçüləri bu vəsaitdən lazımi uçot prosedurları olmadan ödəniş alıb. Eyni zamanda offshore hesablara elektron pul köçürülmələri həyata keçirilib. Pulun bir hissəsi 2009-cu ilin payızında işçilərin pulları yoxa çıxdığı vaxt mənimsənilib. Gənclər və İdman Nazirliyi işçilərə qarşı amansız davranış vaxtları elan edildikdən sonra da Serbaza ödəniş etməyə davam edib. 2009-cu ilin noyabrında şirkətə 4,4 milyon dollar göndərilib. Növbəti il Nazirlik şirkətə əlavə olaraq 10 milyon dollar ödəyib. Azad Rəhimov OKKRP-nin araşdırmalarının nəticələrini şərh etmək təklifi yer alan sorğulara isə hələ ki cavab verməyib.